bucaq əmsalı 3-də 1 olan və mənfi 12, mənfi 3-də 14 nöqtəsində yerləşən düz xəttin tənliyini yazın. Düz xəttin tənliyi Y bərabərdir MX üstəgəl B-dir. Bu, bucaq əmsallı tənlik formasındadır. Burada M bucaq əmsalı, B isə Y oxu ilə kəsişmə nöqtəsidir. Bucaq əmsalının 3-də 1 olduğu verilib. M bərabərdir 3-də 1. Deməli, Y bərabərdir 3-də 1 vurulsun X üstəgəl B. İndi sadəcə B-ni tapmalıyıq. Biz bilirik ki, mənfi 12, mənfi 3-də 14 nöqtəsi bu düz xətt üzərindədir. Belə ki, X mənfi 12-yə bərabər olanda, Y mənfi 3-də 14-ə bərabərdir. Gəlin bunu yazaq. Mənfi 3-də 14 bərabər olacaq 3-də 1. Bucaq əmsalımız vurulsun X-in qiyməti. Bu, mənfi 12-dir. Vurulsun mənfi 12 və üstə gəl B. Deməli, X mənfi 12 olanda Y mənfi 3-də 14-ə bərabər olur. Bucaq əmsalı isə 3-də 1-dir. Bu, MX üstə gəl B-də olan M-dir. İndi B-ni tapa bilərik. Sol tərəfdə bunu mənfi 3-də 14 kimi saxlayırıq. Bərabərdir 3-də 1 vurulsun mənfi 12. 3-də 1 vurulsun mənfi 12, mənfi 4 edir. Deməli, bu mənfi 4 üstə gəl B-dir. Gəlin bunu sarı rənglə yazaq. Üstə gəl B. İndi isə B-ni sağ tərəfdə tək saxlamaq üçün hər iki tərəfə 4 əlavə edək. Deməli, üstə gəl 4. Sağ tərəfdə sadəcə B qalacaq. B bərabərdir. Sol tərəfdə 4 var. 4-ü fərqli yazaq. Çünki onu mənfi 3-də 14-ə əlavə etməliyik. Ona görə bizə ortaq məxrəc lazımdır. Məxrəc eyni olsun deyə 4-ü 3-də 12 kimi ifadə etmək olar. Deməli, 4 3-də 12-dir. Çıxılsın 3-də 14. Gəlin bunu tam aydınlaşdıraq. Deməli, 4-ü 3-də 12 kimi yazdıq. Belə ki, 3-də 12 çıxılsın 3-də 14 və ya mənfi 3-də 14 üstə gəl 3-də 12. Deməli, ortaq məxrəc 3-dür. Beləliklə, məxrəcdə 3 olacaq. Surətdə isə 12 çıxılsın 14, mənfi 2 edir. Mənfi 3-də 2 bərabərdir B alırıq. Beləliklə, düz xəttin tənliyini tapdıq. Bizə bucaq əmsalı verilmişdi. Buradakı informasiyadan istifadə edərək, Y oxu ilə kəsişmə nöqtəsini tapdıq. Beləliklə, düz xəttin tənliyi Y bərabərdir 3-də 1 X. 3-də 1-i məsələnin şərtindən götürdük. Üstə gəl B. B isə mənfi 3-də 2-dir. Belə ki, sadəcə çıxılsın 3-də 2 yaza bilərik.